vaxtınız xeyir. Problem efirdədir. Bugün də sizin poçt ünvanınıza göndərdiyiniz bir neçə şikayəti süjet halında görmə imkanınız var. Əlbəttə onların həlli istiqamətində göstərdiyimiz səylər və əldə etdiyimiz nəticələrlə birlikdə. Əgər sizin də işıqlandırılmasını istədiyiniz probleminiz varsa, o zaman bizə müraciət edə bilərsiniz. Bu müraciət məktub formasında olmalı və poçt ünvanımıza göndərilməlidir. Ünvanımız Bakı şəhəri Nərimanov rayonu Əhməd Rəcəbli küçəsi 2-21-dir. Bundan başqa qaynar nömrəmiz olan 055-510-0202 də xidmətinizdədir. Bu nömrəyə yalnız WhatsApp vasitəsilə sizi narahat edən şikayətləri göndərə bilərsiniz. Şikayətləriniz həm mətin, həm də video formatında ola bilər. Beləliklə başlayırıq. Bugün izləyəcəyiniz sujetlərlə qısaca tanış olaq. Əlillik pensiyası dayandırılan Ağdam sakini. Avtoyuma məntəqəsi vətəndaşa hansı problem yaradıb? 2-ci Mahmudlu kəndinin yol problemi. Birinci şikayetçimiz Nəsimi rayonu Mircəlal 68 ünvanında yaşayan Qəmər xanımdır. Onun şikayeti yaşadığı binanın yaxınlığında yerleşen avtoyuma məntəqəsindəndir. Qəmər xanım başına gələn bütün bəlaların səbəbini o məntəqədə görür. Əməkdaşımız İlkin Abbas həmin şikayet əsasında deyilən ünvana yollanıb. Şikayetlerin nə dərəcədə əsaslı olduğunu isə rəsmi qurumların köməyi ilə müəyyən etməyə çalışıb. Oy, havan satmadı. Dərmanların iyisində mənim havan satmadı. Qəmər Zalovanın 61 yaşı var. Hazırda tənha yaşayan bu xanımın problemi havasızlıqdır. Bəli, havasızlıqdan əziyyət çəkdiyini deyən bu xanımın özünə görə əsaslandırılmış şikayəti var. O, yaşadığı binanın lap yaxınlığında yerləşən avtoyma məntəqəsindən belə demək olarsa bezara gəlib. İndi hər birinizdə belə bir sual yarana bilər. Bir avtoyma məntəqəsi nə kimi problemlərə yol aça bilər ki? O zaman şikayetçimiz Qəmər xanımı dinləyək. Bütün günü maşın yuyur. Gece səhər saat 8-dən akşam 12-yə qədər maşın yuyurlar. Maşınların üstündə yuyulan dərmanlar, hava vasitəsilə pəncərəmdən içəri daxil olur. Mən burada istirahətim pozulur, oksijenim pozulur. Mən burada yatıram, pəncərəni məcbur açmalıyam da, yağış havasını dəyişməliyəm ya, yox. Hava vasitəsilə dərmanlar gəlir çıxır bura. Ondan sonra 4 dənə motorla işləyir bu. Pəncərəni açıb burada pəncərənin qabağında oturmaq mümkündür. O dəqiqə hava vurur adamı, adam başı nəfəs çatışma, hava çatışmamazlığı yaranır. Təzik neçəyə çıxır. Neçə dəfə skoriya zəng eləmişəm ki, məsləhət almışam ki, neyim özüm də bilirəm ki, neyim lazımdır. Şikayetçimiz illərdir eyvan üzünə həsrət qaldığını deyir. Hətta paltarlarını eyvanın önündən çəkilən ipdən belə asa bilmir. Səbəbi isə yenə də avtoyma məntəqəsidir. Paltar sərmə də çətindir. Hava vasitəsilə dərmanlar gəlir paltarların üstünə qonur, başlayıram qaşınmağa. Qaşınmanı da mən neyim, nətər eləyim. Qəmər xanım gəmiricilərin onun evinə daxil olmasının da günahını avtoyma məntəqəsində görür. O deyir ki, bura əvvəllər qaraj olub, daha sonra isə buranı mənimsəyib avtoyma məntəqəsi ediblər. İndi isə ən maraqlı məqama keçək. Təxminən 100-dən çox sakin olan bu binada Qəmər xanımdan başqa demək olar ki, heç kim avtoyma məntəqəsindən şikayətçi deyil. Müsahibimin buna da cavabı var. O, qonşularının kirayə qaldıqlarını, elə buna görə də şikayət etmədiklərini deyir. Bununla belə biz ərazidə yaşayan qonşuların fikirlərini öyrənmək qərarına gəldik. Sizin də oğlunuz var, sizin də ailəniz var. Afar qapı, qapında. Ay kişi, afar yığışdır apar. Bu qarajın yəsi yoxdur, başa düşdün? Qəmər Zalova onun fikri ilə razılaşmayan qonşusunu belə son anda tanımadığını dedi. Arka, bina sakinidir, mən heç görməmişəm bunu. Necə yəni, siz qonşunuzu tanımırsınız? Xeyr, mən bunu tanımıram. Vəsiqəni çıxart, baxaq görək. Xeyr. Vəsiqəni göstər, baxaq görək burada olsun. Ol da, oraya səs getməz, nə də ki, dərim. Ay kişi. İnsan kimi, çıxış eləyib və öz fikirlərimi bildirirəm. Bir həyət sakini kimi. Qabağındadır. Mən bura aid deyil, axı, pencara məsafə aid. Buranın arasında neçə metrdir, gör. Mənim evim ancaq buradadır. Çörək qazanırlar da. Allah'a çörək qazanmağa. Apar qapına, apar onu yığışdır apar. Sözü gedən avtoyma məntəqəsinə yaxınlaşdıq. Bütün səsləndirilən iddiaların əsassız olduğunu deyən avtoyma işçisi müsahibə verməkdən imtina etdi. Ümumi bina sakinlərindən şikayətlər daxil olub. Heç kim. Hamı gəlib maşını yürüdür, heç kimdən şikayət yoxdur. Gəlsin məşğullar da. Nəsə söyləyə bilərsiniz bununla bağlı? Müsahibim Qəmər Zalovanın indi bir istəyi var. Gördüyünüz bu avtoyma məntəqəsinin sökülərək yerində ağac əkilib kölgəliyin yaradılması. Səslər gəlir, maşın motorların səsi gəlir, evin içinə gəlir, istirahətimi pozur, yaşayışımı pozur. Mən dağ adamıyam, rayon adamı, Zəngilan rayonu ucqar bir dağdır da, özünüz bilirsiniz. Təmiz havada yaşayan bir adamım. Mənim son istəyim ondan ibarətdir ki, bu gördüyünüz qaraj istifadənin çıxsın, burada ləğv olunsun, sökülsün, heç kimində deyil, sökülsün, burada ləğv olunsun, yerində ağac tikilsin, ağac burada, ağac əksinlər, burada kölgəsində oturaq.
Məsələ ilə bağlı Nəsimi rayon icra hakimiyyətinə müraciət etdik. Oradan bildirildi ki, sözgedən obyekt qanun çərçivəsində fəaliyyətini davam etdirir. Həmçinin bu problemə Nəsimi rayonu 65 saylı mənzil kommunal təsərrüfatı birliyindən də münasibət bildirdilər. Deməli, sözgedən şikayətlə bağlı onu bildirmək istəyirəm ki, Mirzalar 68 saylı binada yaşayan Qəmər xanım Zalovanın şikayəti ilə bağlı biz həmin ünvanda olduq. Həqiqətən də orada avtoyuma kimi fəaliyyət göstərən bir obyekt var. Bu demək olar ki, 15 il, 20 ilin bu avtoyuma kimi fəaliyyət göstərir həmən obyekt. İnanın deyəni kimi orada nə sakinlər tərəfindən, nə ətrafda yaşayan insanlar tərəfindən orada elə bir şikayət olmamışdı. Sənədlər hamısı qaydasındadır. Ancaq biz faktiki görüşüb biz o sənədlərə baxmamışıq. Ancaq yəni orada indiyəni kimi yenə deyirəm problem olmamışdı. Qəmər xanımın özünlə biz görüşüb bir söhbət eləmək istəyirik ki, görək onu narahat edən məsələlər hansılardır və çalışıb həmən o narazılıqları aradan qaldırmaq istiqamətində işlər görəcəyik. Mircəlal 68 ünvanında hökm sürən bu problemi Ekologiya və Təbii Sərvətlər Nazirliyinə də çatdırdıq. Nazirlikdən dərhal məsələyə aydınlıq gətirdilər. Bildirildi ki, ərazidə monitoring keçirilib. Monitoring zamanı avtoyuma məntəqəsinin fəaliyyət göstərmədiyi məlum olub. Həmçinin onu da əlavə etdilər ki, sözügedən ünvanda yenidən monitoringlər keçiriləcək. Sonda hər iki tərəfi razı salacaq cavabın veriləcəyinə inanırıq. Əks halda Qəmər Zalovanı özünün də dediyi kimi tutduğu bu mübarizə yolundan çəkindirmək çətin məsələdir. Sujetdən də gördüyünüz kimi, avtoyuma məntəqəsində monitorinqlər davam edəcək. Biz də onların nəticəsini işıqlandırmağa hazırıq. Ağdamın Xındırıstan kəndindən olan Vüsal Mehdiyevində problemi var. O, 5 aydır əlillik pensiyasının kəsildiyini bildirir. Problemin müdaxiləsindən sonra məsələyə aydınlıq gətirilib və şikayətçinin pensiyası bərpa edilib. Sujeti izləyək. Gündəlik həyatda hər birimiz sağlamlığımıza təsir edəcək bədbəxt hadisələrlə üzləşə bilərik. Təəssüf ki, bundan heç birimiz sığortalanmamışıq. Nəticədə həyatımızı, əmək qabiliyyətimizi və səhhətimizin itirilməsi riskləri olduqca böyükdür. Ağdam rayon Xındırıstan kənd sakini Vüsal Mehdiyev də bədbəxt hadisənin qurbanı olub. Qarabağ bürosunun müxbiri Novruz Vəliyevlə görüşən vətəndaş verilişimizə müraciət etməyinin səbəbini bölüşüb. Belə ki, Vüsal Mehdiyev 2006-cı ildə hərbi xidməti zamanı bədbəxt hadisə ilə üzləşib və aldığı xəsarət nəticəsində onun sağ ayağı dizdən amputasiya olunub. 2007-ci ildə Vüsala ikinci qrup əlillik dərəcəsi təyin olunub və o 14 il ərzində pensiya alıb. 2021-ci ilin fevral ayında isə əlillik dərəcəsinə görə aldığı təqaüd dayandırılıb. Problemi ilə bağlı bugünə qədər bir çox qurumlara müraciət edən Vüsal Mehdiyev təəssüf ki, heç bir nəticə əldə edə bilməyib. Müsahibimiz onu da deyir ki, birlikdə yaşadığı anası ilə əlillik dərəcəsinə görə aldığı pensiyadan asılıdır. Amma təqaüdün 5 aydır ki, verilməməsi səbəbindən onların maddi vəziyyəti çox çətinləşib. Fevral ayı 19-u kəmsiyyədən keçəndə sənədlər istədilər, təqdim elədim hamısını, Bakıdan sənəd gəldi, hamısını təqdim elədim. 5 ayda pensiyanı dayandırıblar. Ağdam mərkəzi xəstəxanasından kəmsiyyədən keçirlər. Orada getdim, dedilər ancaq Bakı baxır. Göndərdilər, getdim Bakıya da sənədlərlə. Bakıda da qəbul edən olmadı, çöldən çölə yoxladılar, dedilər get, kəmsiyyədən keçmişsən, cavabı gələcəkdir, hələ yoxlama gedir. Məndə ayaq amputasiya olub, ikinci qrup əlil, onurğa sütunda yaralanma, şərait bu, yəni dolanışıq yoxdur. Bir dənə mən tək pensiyaya baxan adamam, asma xəstəsi anam var. Yəni, bir dənə pensiya ilə dolanır. Ayrı bir yerdən gəlirim yox, özümün iş qüvvəm yox. İkinci qrupu da işə qoymurlar işləməyə. Yəni, olsa belə iş qüvvəm yoxdur. Belə gündə oradan, buradan qazı gəlib oradan kəsirlər, işi oradan kəsirlər, niyə ödəmirsən? Bu vəziyyətdə də qalmışıq. Vüsal Mehdiyevin şikayətini Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Agentliyinə ünvanladı. Qurumun Tibbi Sosial Ekspertiza Xidmətinin Təşkili Departamentinin müdür müavini İlkin Yusifov bildirdi ki, müraciətimizlə bağlı araşdırılma aparıldıqdan sonra Vüsal Mehdiyevin əlillik dərəcəsi bərpa olunub. 10 fevral 2016-cı ildə Mehdiyev Vüsal Ələddinoğlunun
ikinci dərəcə əlilliyi Nazirlər Kabinetinin 30 dekabr 2015-ci il tarixli 413 nömrəli qərarı ilə təsdiq edilmiş əsasnamənin 6-1-ci bəndə müvafiq olaraq şəxsin iştirakı olunan 5 il müddətinə uzadılmışdır. Və əlillik müddəti 10 fevral 2021-ci ildə başa çatmışdır. Və bundan 10 fevralda başa çatdıqdan sonra səhiyyə müəssisəsi tərəfindən rəsmiləşdirilərək göndərişlərin elektron reyestrinə daxil edilmişdir. Bununla bağlı 7 iyul 2021-ci ildə Mehdiyev Füsal Ələddinoğlu Dövlət Tibbi Sosial Ekspertiza və Reabilitasiya Agentliyində əyani müayinə olunmuşa ikinci dərəcəliyi təsdiq edilmişdir. Odur ki, heç kəs hüququndan məhrum edilə bilməz. Yetər ki, müraciət edən vətəndaşın sağlamlığı doğrudan da onun əlillik dərəcəsi almasına müvafiq olsun. Artıq qeyd etdiyimiz kimi operativlik naminə öz sujetinizin operatoru da ola bilərsiniz. Bunun üçün telefonu üfüqi vəziyyətdə tutaraq, sizi narahat edən problemi çəkib bizim qaynar nömrəmiz olan 055 510 0202-yə göndərməyiniz yetər. Füzuli rayonu 2-ci Mahmudlu kəndinin sakini də belə eləyib. Onun problemi kəndin yolu ilə bağlıdır. İzləyək. Bu görüntülər Füzuli rayonunun 2-ci Mahmudlu kəndində qeydə alınıb. Videonu telefonla çəkib qaynar xəttimizə göndərən isə kənd sakini Elmir Şirinovdur. Onun şikayəti kəndlərinə gedən yolun vəziyyətindəndir. Şikayətçi deyir ki, problem çəkilməkdə olan Zəfər yolunun inşası zamanı yaranıb. Belə ki, çəkilən yol yatağının kəndə gedən yolla müqayisədə daha yüksəkdə olması bu narahatlığa səbəb olub. Turbanın aşağısı bu, bizim əvvəlki yol yatağımız idi, hansı ki, asfalt bax bu səviyyədə idi. İndi görün, nə qədər qaldırıblar və burada heç nə eləmirlər. Baxın, maşının altı dəyməkdən görsünüz, asfaltın qırağı necə olur. Məsələni Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin diqqətinə çatdırdıq. Qurumun mətbuat xidmətindən bildirdilər ki, müraciətimizdən sonra sözü gedən əraziyə baxış keçiriləcək və problemin qısa müddətdə həll olunması üçün addımlar atılacaq. Fikir verin. Burada iki adam maşında otursa, maşının altı dirənir, keçmək mümkündür. Bu məsələni gündəmdə saxlayacağımıza söz veririk. Bugünlük bizdən bu qədər. Siz isə poçt ünvanımıza şikayətlərinizi göndərməkdə davam edə bilərsiniz. Görüşmək ümidi ilə, hələlik.